Bu quşcuğaz mənimdir. Tək inamım, dinimdir. İki gözüm solubdur, quş səsi ilə dolubdur. Bu quş mənim quşumdur. Baharımdır, qışımdır. Dünən bugünüm idi, sabaha dönüb indi. Bu quş da uçub gedər, getməsə ondan betər. Bu nə qəribə dərddir, canım bir quşa bənddir. Bu quş səsi haraydı, viran qalan saraydı. Gözlər qara, köks ala, ya anadır, ya bala. Əlvida qurtaran yay, payız gəlir qabaqdan. Bu yay sonuncu kərə gürzə çıxır qabıqdan. Olan qalan üzümlər, əncirlər də yığıldı. Bu yayın sevincləri deyəsən lap ağ oldu. Narın qum daha qızmır, yandırmır ayaqları. Biraz soyuq bərq vurur Xəzərin ayaqları. Yosun yaman çoxalıb daha ləpə döyəndə. Bədən dənizdən ürpür ayaq suya dəyəndə. Gələn yayı oturub gözləyək düz 9 ay. O doğulan günəcən əlvida qurtaran yay. Bu yazıq, bu yetim isti, bomboş, sonsuz səhrada. Nə Allah var, nə də doğru, nə bir ağac arada. Nə yalan var, nə əyləncə, nə bir ümid yeri var. Burada bir yolluq bağlanıb, hətta ah keçən yollar. Burada 1000 il kəsilməyib cücümücü havası. Bu heçlikdə göz oxşuyur, sıçan-miçan yuvası. Bu düzənlik düzlük deyil, yerin bir hissəsidir. Kiminsə sonsuz sevinci, kiminsə qüssəsidir. Yoranda özünü yor, vuranda özünü vur. Yaranda özünü yar, Allah görüb bağışlar. Saxla, özünü saxla. Bağla, özünü bağla. Ağla, özünü ağla. Allah görüb bağışlar. Sayıl, özündən sayıl. Ayıl, özündən ayıl. Ayrıl, özündən ayrıl. Allah görüb bağışlar. Səni də ələ alıb, məni ələ saldılar. Olan qalan çiçəklər saraldılar, soldular. Yenə də öz sözümlə öz üzümə durdular. Göydə uçan 3 quşdan ikisini vurdular. Ömrün ağ bayraqları yenə yellə doldular. Bir ay, bir də 1000 ulduz buna şahid oldular. Sənin də gözlərin kör oldu bahara. Mənim də gözlərimə çoxdan bəri payız gəlib. Nə torpaq, nə göy üzü bu körluğa məlhəmdir. Nə də xatirələrimizdə var bir şəfa bulağı. Qonşu torpaqlarda da yox, gözümüzü dünya işığına açacaq bir loğman. Qonşu göylərdə də yəqin yoxdur, dünyamızı işıqlandıracaq bir günəş. Kimdən küsüb bu dəniz? Neçin giley güzar toruna düşdük biz? Niyə dalğalanıb külək kəsəndə, sakitləşmədik külək kəsəndə? Axı neçin dərsimizi özümüzdən aldıq? Yazımızda yuva saldıq. Axı süs düşmüş dənizin mavi kağızından ağaran qağayı həsrətindən başlayıb, qaya başında görünən qartalın nida işarəsinə qədər öyrənə bilərdik bu dünyanın əlifbasını. Dünyanı öz dilində oxuya bilərdik. Bilərdik sevincini, yasını. Dünyanın öz dilində ağlayıb gülə bilərdik. Kimdən küsüb bu dəniz? Kimin toruna düşdük biz? Öldün, getdin. Bağışla, ağlaya bilməyəcəm sənə. Bilirsənmi neçə ağac kəsilib gözlərimin önündə?
qayalardan atılan neçə şəlalə intiharı görmüşəm. Özüm də bilmirəm neçə ulduz bastırmışam göylərdə. Neçə insan ümidinin meyidini buza qoymuşam qəlbimdə. Yer üzünə gələndən bəri gündüzlər aydan, gecələr günəşdən yetim qalmışam hər gün. Bağışla, çoxdur ölənlərim, səni ağlaya bilməyəcəyəm. Buludlar göylərə mıxlanıb qalar, onları tərpədən külək olmasa. Düzlüyün, doğrunun qiyməti olmaz, dünyada fırıldaq, kələk olmasa. Gözlər açılan tək torpaqla dolar, beyin şüşə tək ki qırışsız qalar. Ürək də heç nəyə gərəksiz olar, dalaq, kör bağırsaq, böyrək olmasa. Qaranlıq görməyən işıq aramaz, tükün qiymətini bilər başı daz. Mələklər də xeyrə şərə yaramaz, Allaha şeytanlar gərək olmasa. Quldarın qulsuz günü, yolçunun yolsuz günü, şairin pulsuz günü yenə baş alıb gedir, başa daş olub gedir. Gedir daşa dəyməyə, gözdə yaşa dəyməyə, dəyib daşa dönməyə, dəyib yaşa dönməyə, dönüb şama, çırağa, yavaş-yavaş sönməyə, sönüb zülmət olmağa, hər yana, sola, sağa, qara işıq salmağa, yenə doğma qalmağa. Bu yolun qəm yolçusu, biraz sərsəm yolçusu, gedir dizləri gücsüz, yerdə izləri gücsüz, göydə sözləri gücsüz, başı aşağı gedir, dil deyib ağı gedir, dünyanın bir yoluyla bir cüt ayağı gedir, yuxu sayağı gedir. Nə soldan salam alır, nə sağdan salam alır, nə çöldən salam alır, nə dağdan salam alır. Yoldan üzülmüş yolçu, yola süzülmüş yolçu, özündən çox-çox qabaq yolu kəsilmiş yolçu. Özünü gülləliyir içindən dualarla, özü özünə dəyir, sözü sözünə dəyir, dizi dizinə dəyir, üzü qoylu yıxılıb, quzğun gözünə dəyir. Göy üzündə bir anda quzğunlar dövrə vurur, quzğunlar dövrə qurur. Yer üzündə yolçu var, yer üzünə sərilmiş, ömür gündən dərilmiş, leş olmuş, ruzu olmuş, quzğunların bir günlük çörəyi, duzu olmuş. Bu yolun qəm yolçusu, bəlkə sərsəm yolçusu, içindən dualarla bu yolda güllələnmiş, məhkəməsi, cəzası göy üzündən ələnmiş. Biz sizlərdən uzaqdayıq, siz də bizlərdən uzaqda. Biz ölərik, siz də yəqin dirilərsiz bədayaqda. Pozulmaz sonsuz tarazlıq, düz gələr Allahın sözü. Bir bu dünya, bir o dünya, tərəzinin iki gözü. Biri ömür, biri ölüm, biri gecə, biri gündüz. Düzlük varsa kainatda, hər şey əyri, yalnız bu düz. Xeyir şərmiş, şər xeyirmiş, hər ikisi bir ad imiş. Qılıncla cəllad başını vuran da bir cəllad imiş. Fərqi yox, baş harda gedir? Ya bu qatda, ya o qatda. Gedir müqəddəs cəlladın, mübarək qılıncı altda. Soruşursan hardayam? Burada, burada, buradayam. Əslində Allah bilir harda, harda, hardayam. Soruşursan necəyəm? Nə aqil, nə dəliyəm. Necə görmək istəsən, qardaş, elə eləyəm. Yenə də əvvəlki tək bir qələməm, bir özüm. Nə göylərdə, nə yerdə, yenə də keçmir sözüm. O bağdakı xan söyüd budaqlarını əyib. Gözlərim tez-tez dolur, bəlkə mənə göz dəyib. Huşum körlanıb biraz, içməsəm də bir qram. Yaddaşımın içində gizlənpaç oynayıram.
biraz ümid içində, bir qədər qorxuluyam. Bu qorxunun ucundan bir qədər yuxuluyam. Gözlərimin qabağında yenə göy üzü durub. Gecəni ayla ulduzlar, gündüzü günəş yorub. Yenə möcüzə arzusu, xeyir tapmaq həvəsi. Göydən isə yağır daha yağış nəsi, qar nəsi. İki səsin arasından üçüncü səs çıxmadı. Məndən başqa o boşluğa yenə heç kəs baxmadı. Nə çoban oldum, nə qoyun. Bitib ya dönüb yolum. Göy üzünə bıçaq verin, Allaha qurban olum. Sənə yuxu görünən bu dünyada, gerçəkdən körpələr ölür. Şeytanlar gülür yerlə sürünən çiçəkli çəmənlərə. Deyib gülənlərə, gedib gələnlərə. Sənin yuxunda acından ölənlər var bala. Oyan, oyan, deyəcəkdim az qala. Bağışla, yat. Kaş səni də oyatmaya, sənin də qəm qanına batmaya bu dünyanın əlləri. Bu dünyanın türk elləri, yat. Oyatmasın səni uzaqda kişniyən o at. Böyrümdəki saat. Nə də qızanda dəliyə dönən bu fağır, bu yalqız xalq, bu zavallı cəmaat. Yox, bu uşaqlıq deyil. Əlacısızlıq, zəiflik. Sərsəm yumşaqlıq deyil, məğlubiyyət içində devrilmiş şahlıq deyil. Bu göz yaşı kəsilmiş bir göyərçin başıdır. Şübhənin oturduğu bəxtin elçi daşıdır. Gözümdən yumruq-yumruq damlayan göz yaşıdır. Yox, bu uşaqlıq deyil. Sərsəm yumşaqlıq deyil. Bir gün o dağların qüzey rüzgarı yetirər özünü sərin xəbərlə. Sinə dağlarının əriyər qarı qurtarar alverin dərin kədərlə. Görərsən dibçəkdə gül nə gözəldir. Gözünə bir yumşaq pişik də dəyər. Duysan doğan günəş hər gün əzəldir. Qupquru budaqda almalar dəyər. Göydə himn oxuyar, qalx deyər sənə. Başının üstündə durna qatarı. Həyat bir əl kimi uzanar sənə. Həm Allaha sarı, həm sənə sarı. Yenə təngə gəlib dözüm hər şeydən. Yenə yola çıxmaq istəyir həsrət. Yorulub qüzeydən, bezib güneydən, doğudan, batıdan dönüb cəsarət. Quyruğu, yalmanı hörülmüş günlər, qulyabanı kimi, yorğun at kimi. Oxunmuş kitab tək görülmüş günlər, kəfkirsiz, əqrəbsiz bir saat kimi. Quraqlıq çox çəkdi, vaxt cadar-cadar. Xoş söz bu ellərə yağmır haçandı. Qəfəsdə bilinməz yergendi yadar. Yenə darlıq çəkən göydə uçandı. Dünyanın hər günü toyla gələrdi. İnsan taleyinə bürünməsəydi. Göy üzü təsəlli ola bilərdi. Kör quyu dibindən görünməsəydi. Eyvanda hörümçək tor hörür yenə. Bəlkə də toruna milçək düşəcək. Məndən bu dünyaya, bu yer üzünə bir qış sol əlimdən əlcək düşəcək. Adın nədir ev yiyəsi? Səsin anamın səsi. Başım üstdən ağ buludlar, qara buludlar keçir. Ağ durnalar başım üstdən qara yurdlara köçür. Başım üstə cin oturub, səhər axşam mey içir. Zəmiləri qılınc ilə sərxoş şeytanlar biçir. Adın nədir ev yiyəsi? Səsin anamın səsi. Ev yiyəsi, Allah göydən yerə nə əliyibmiş? Anam məni çağa ikən kəfənə bəliyibmiş. İllər tozuna batıram. Burada artıq yer tuturam. Eşiyə qoyun məni. Ölsəm dostlar, tabuta yox, beşiyə qoyun məni. Adın nədir ev yiyəsi? Səsin anamın səsi. Bəlkə bu yanmış çöl bağdır.
bəlkə qara rənglər ağdı. Uzaqda bir şimşək çaxdı, gözlə, bəlkə yağış yağdı. Təzələnər göy ormanlar, yada düşər xoş zamanlar. Çıxar ağlından yamanlar, gözlə, bəlkə yağış yağdı. Dünyanın bir üzü savaş, bir göz quru, o biri yaş. Odur yaşa yavaş-yavaş, gözlə, bəlkə yağış yağdı. Bu yol nə sol, nə də sağdı. Bəxt nə ölü, nə də sağdı. Aranda da sinən dağdı, gözlə, bəlkə yağış yağdı. Ah çəkmə, yavaş nəfəs al, o bulud dağılar. Yadında mı gözəl idi ötən yay? Sap sarıydı gündüz qum, gecə ay. Ora haraydı? Ah çək, dolu nəfəs al. Dağılmaq istəyirəm. Nüşabəyə. Elə şirin yatmısan ki, hay qaçıb, haray gedib. Elə bil oxunan yerdə, yuxuya laylay gedib. Köksündən çıxan nəfəslə, beynimdən ağıl çıxır. Yaddaşımın hər küncündən, indi bir nağıl çıxır. Bugün məndən kədər nədir? Qorxu da qorxub qaçır. Bu yaşacan görməmişdim, yuxu da çiçək açır. İndi bu sakit yuxuda nə görürsən sevgilim? Məni görsən sərxoş görmə, təmiz, ayıq gör gülüm. Hər ev, hər mərtəbə, göy üzü, dəniz. Həm eşq sevincidir, həm göz yaşıdır. Hər dağ, hər şəlalə, hər qaya, hər daş. Həm eşq heykəlidir, həm baş daşıdır. Hər bir quş cəhcəhi, hər çiçək ətri, həm eşq nəğməsidir, həm dərd mahnısı. Hər gün, hər dəqiqə, hər insan ömrü həm toy şənliyidir, həm sevgi yası. Küsmə bu dünyadan, küsmə özündən. Baxt bizdən gah razı, gah gileylidir. Doğulub dünyaya göz açan gündən, hər oğlan məcnundur, hər qız leylidir. Göyün sözü göydə qalar, yerin sözü sinəsində. Deyilməmiş sözlər vardı bəlkə quyu nənəsində. Getmədik cin səsləyəndə, hay vermədik harayına. Ağ qoçdan ayrılıb getdik o bir yana, biz bir yana. Damdabaca tək ağladı, ay göydə bədirlənəndə. Görmədik başımız üstə simir quşu hərlənəndə. Odunsuz qaldı meşədə bir qış küpə girən qarı. Vərəm tutub öldü fağır, görə bilmədi baharı. Ağ gəldi, qara su gəldi təpə gözün tək gözünə. Kör olub düşdük ömürlük, bir başqa körün izinə. Nağıl böyüyə bilmədi bizimlə çiyin-çiyinə. Viran qalan uşaqlıqdan bayquş səsi gəldi yenə. Nəyinsə qorxusundan, kiminsə xoş yuxusu əlindən düşüb sınıb. Yuxu qırıntıları ayaq altda tapdanıb, küçələrə atılan siqaretlərdən yanıb. Bu yuxu daşlarından təsbih oynadır kimsə. Daşlar xeyrə cütlənib, hamısı gəlir, nəsə zildə qala bilməyib, yuxu da enir pəsə. İndi bu bəm aləmdə gedəsən hansı səsə? Gözlərə nə görünür? Dünya nəyə bürünür? Göydə uçan yuxular indi yerlə sürünür. Neçin düşür yuxular? Ya əllər zəifləyib, ya yuxular daş olub. Şər də tək qaldığından xeyrə yoldaş olub. Gecə ay qorxusunda, gündüz gün qorxusunda. Yerə düşüb sınarıq ömür gün yuxusunda. Əqrəb var çiçəkdə yuva salıbdı. Bülbül var gül ilə dava salıbdı. Mən toyuq yerişli şahin görmüşəm.
dünyanın çox işin çətin görmüşəm. Bəzən qapı iti qurd tək ulayır. Bəzən qurd qapıda quyruq bulayır. Allah da bəndənin hirsinə düşür. Dünyanın çox işi tərsinə düşür. Ömrün yazı solur, sərt qışı gedir. Cəlladı sevənin öz başı gedir. Şairin qiyməti sözü qədərdir. Dünyanın ağrısı özü qədərdir. Ocağa gedirsən, gözə köz dəyir. Yanan ocağa da bəzən göz dəyir. Ölümün ağaran dişlərinə bax. Bu gözəl dünyanın işlərinə bax. Bu dünya, bu yer kürəsi göylərə açılmış bir dilənçi əlidir. Bütün dinlər Allahın deyil, Allaha yalvaran dilənçi dilidir. İnsanda inam yoxdur, çiçəkdə olduğu qədər. Vaxtında açılıb vaxtında solmaq, inamla, Allahla dolmaq və hər yerdə, hər zaman özü olmaq. Allah bugün yaman çaşıb deyəsən. Ya da göydə yorğun düşüb deyəsən. Yer səyirir, biraz çəkmir yüyəni. Nökər qorxar, sevməz belə yiyəni. Qan axır, bu dünya qandan da umur. Damcını tez görür, selə göz yumur. Doğru böhtan olur, haqq düşür şərə. Ölüm də bölünür xeyrə, şərə. Elə bil hər günün lənətlə gəlir. Gündüz də, gecə də minnətlə gəlir. Məni yıxıb yerlə heyrət sürüyür. Bəlkə göyləri də rüşvət bürüyür. Allah, bu yolla mı gedəcək dünya? Belə mi başlanıb bitəcək dünya? Onda kəs dünyanı, bir oraqla biç. Bir də bu şeir üçün günahımdan keç. Yol göstərmək yaxşı şeydir, getməyə bir yol olsa. Yoldan sağa dönmək olar, dönməyə bir sol olsa. Əldən gözəl nə olar ki, əl saxlayan qol olsa? Pəhriz saxlamağa nə var? Evdə yemək bol olsa. Çay dəmsiz, fikirlər yöndəmsiz, aləm qəmsiz. Yenə nə çəkir, insan çəkir. Yenə nə əkir, insanlar yox, insan əkir. Yenə bircə kədər var, kədərlər yoxdur. Yenə bircə səhər var, səhərlər yoxdur. Yalnız arzu çoxdur bu dünyada. Kasıbın qızı çoxdur. Uzaqda görünüb sönən o işıq, gecənin ən gözəl, qısa sözü idi. Ya kasıb evində kədərli çıraq, ya seyrək meşədə bayquş gözüydü. Bir zəif meh əsib açır sinəmi. Sinəmdə nə qədər söz yeri varmış. Baxıram, unudub sevinci, qəmi, dünyanın hər gözdə öz yeri varmış. Bu iyi heç nə ummur, yoxdur bir şərti. Dolunun döydüyü otlardan gəlir. O uzaq nal səsi, uzaq kişnərti, tarixin getdiyi atlardan gəlir. Bu yerlər boylanıb gecə rənginə, hər ətri gecədir, səsi gecədir. Min şükür deyərdim verdiyi günə, bilsəydim Allahın özü necədir. Buludlar yoxdur, hava bomboş. Quşlar uçdular, yuva bomboş. Gözdən uzaqdır yenə otlar, boğuq kişnir qoca atlar. Təriflər deyir yenə dillər, batır günaha bizim ellər. Neylim ilahi? Uzalı qaldı yenə əllər, varmı təsəlli? Sarı çiçəklər, qara güllər. Bu sərxoş küçə ilə qol-qola verib, bu sərxoş gecə ilə dayandıq bir ayıq dükan vitrininin qarşısında. Biz şərab yasında, o isə bolluqla yas arasında. Yağış çiləndi qəflətən, qurban olum sənə Allah, sənə də vətən. Tək qalmadı bu sərxoş küçədə, bu elin şair övladı. Bəlkə bir gün geri dönüb, ya qürbətdən, ya həbsdən, sənin evdə olduğunu duyacağam ilk nəfəsdən. Ayrılıq sona yetəcək,
Amma qəlbdə qəm bitəcək. Sevinç bayramı bitəcək ya gərəkdən, ya əbəsdən. Birgə ömür sürəcəyik. Quş tək yuva hörəcəyik. Ancaq birdən görəcəyik, qanadlar düşüb həvəsdən. Görəcəyik, olan olub. Ayrılıqda çox şey solub. Aramıza illər dolub. Küsməyə dəyməz heç kəsdən. Kölgəm parklarda qalacaq. Günlərimə nərd dolacaq. Yəqin inciyim olacaq. Həm Allahdan, həm Sabesdən. Özümü saxlayacağam. Dözümə bağlayacağam. Diksinib ağlayacağam. Zərlər qoşa düşən səsdən. Bilmirəm nə olub səninlə. Necə danışım səninlə? Gündüz ya gecə danışım səninlə. Nə deyim? Deyim harda? Qızmar qumda ya qarda. Hansı dildə danışım səninlə? Zaman ötüb. Hansı dildə danışım səninlə? Gözünün yoluna çıxmışam indi. İndi gözlərinlə məni çək, apar. Hər atdığım addım daha sənindir. Amma qurban olum, məni tək apar. Bu yolda bir kəsi qoşma yanıma. Gözümü yəhərlə, baxışımı sür. Sal məni dağdaşa, yanma canıma. Çatlasam rəhmətdir, nal töksəm şükür. Yalvarsam, ağlasam çəkmə yüyəni. Səyirt ömrüm boyu mənzil başına. Amma gözlərinlə sür, apar məni. Özün yetir məni qoca yaşına. Qoy sənin qapında durub qocalım. Yalmandan ağarıb, dişdən saralıb. Apar, burada qoyma, qadanı alım. Başımın üstünü quzğunlar alıb. Qulaqlarında lay-lay. Çoxları hələ subay. Qız əlindən tutmayıb. Arzu kəma çatmayıb. Getdilər bu davaya. Qarayanız balalar. Neçə il, neçə aya. Analar qaldı evdə günləri saya-saya. Fələyin atdığı daş bizim yuvaya düşdü. Vətən davaya düşdü. Baxtınızı balalar, qurban olum söyməyin. Qələbə ilə qayıtsaz, özünüzü öyməyin. Qurban olum, öyməyin. Evə şikəst gəlməyin. Bığ yeri tər balalar. Ürəyi nər balalar. Balaca ər balalar. Yurda nökər balalar. Bizim əskər balalar. Bu dünya başdan başa, İstərsən 1000 il yaşa. Doğru deyəndə yalqız, yalan deyəndə təkdir. Gah düzlük, gah kələkdir. Ümid bəzən Allaha, bəzən bircə gülədir. Dünya neçin belədir? Yaranıb hər şey qoşa, qoşa da dəyir daşa. Kimə alqış deyəsən? Boynum bircə kəndirlik, sinəm bir gülləlikdir. Ümid bəzən Allaha, bəzən bircə gülədir. Dünya neçin belədir? At belində şəklim yoxdur. Dəvə üstündə də şəkil çəkdirməmişəm. Şükür, bir diri də minməyib məni. Yalnız 5-10 ölü gedib mənim çiynimdə. Yəhər altda şəklim də yoxdur, şükür. Yubanıb köhnəlmişəm, boz qış səhəri kimi. Ötən yay ölənlərin ölüm xəbəri kimi. Şeirim uşaq üzündə qoca gözünə bənzər. Dünyaya salam sözüm, sağ ol sözünə bənzər. Ömrün gecə çağına səhər bilib gəlmişəm. Yuyulan günah kimi yubanıb köhnəlmişəm. Yenidən başlayıblar yer üzünü bölməyə. Güya yerlər az imiş, bircə kərə ölməyə. Çoxaldıqca yollarda əlil, şikəst izləri, cırıldayır içimdə ümid protezləri. Tərs kimi yağışlar da günbəgün soyuqlaşır. Allah düz vurur bizi,
böləndə yaman çaşır. Göylərin yazısından nöqtə yeri görünür. Orada süzən qağayı hələ diri görünür. Qapıları taybatay açacaq bir şimşək çaxacaq. Bura işıqdır, işıq. Mənə bir çıraq qaranlıq verin. Bu işıqda yol tapım özümə. Budağa qonan quş orada vurulub ölməyəcəksə, uçacaq, uçacaq, uçacaq. Soyuq olan yerdə saralmaq günah mıdır? İstidə qaralmaq günah mıdır? Tüfəng olan dünyada vurmaq bir yana, vurulmaq günah mıdır? Səhər axşam Allahı dua ilə yora-yora, onunla həmdərd olub yorulmaq günah mıdır? Boğazından son nəfəs çıxan an günah mıdır? Lap yenicə doğulmuş bir uşağın nəfəsi başlanan günah mıdır? Yazdığım bu şeir də günah mıdır? Ah mıdır? Necə yetəsən? Nə təhər qovuşasan ona? Hansı yolla, nə üsulla sığınasan onun qoynuna? Yox. Bəzən dözmək olmur bu oyuna. Elə bil gəlib düşmüsən düşmən toyuna. Hamı nişan kimi baxır sənin buxununa, boynuna. O da ki uzaqda, bəlkə o da sənin kimi sazaqda. Onun yerini isə bir sormaq yeri yox. Göy üzündəsə bir dırnaq yeri yox. Nədən solmusan? Nədən dolmusan? Qızmar yay hələ gəlməyib. Yarın da hələ ölməyib. Əl sənmisən? Qol musan? Sona yetən yol musan? Ayna açıq, hava sərin. Dua ilə dolub gözlərin. Radio. O qadına de, bir mahnı da oxusun. Nənəm də bugün dirilib, küncdə corab toxusun. Sən yat, qurban olum külək. Yağış, mən ölüm, sən yağ. Yaddaşıma qonaq gəlib, Norveçdə gördüyüm bağ. Sən də sevgilim, yuxudan asta oyan bu gecə. Səssiz gəlib qıraqdan bax. Gör qəşəngəm mən necə. Bugün yerdən götürüldüm ömrümün bu çağında. Bir bax, pişik balasıyam Allahın qucağında. Hayıf, bugün bir günlükdür. Lay lay deyən də yalqız. Vaxt varkən xoş söz deyin. Miyoldayım bir ağız. Kimi boğulur hirsindən, kimi də böyük hissdən. Kimisi də tüstüdən, hissdən. Zildə boğulan var, cahargah üstə. Mənsə boğuluram, seygah üstə. Özü də pəstən. Yorma məni bu dünyada. Bu dünya ağ dünyadır. Sinəsi dağ dünyadır. Qurumuş bağ dünyadır. Yorma məni, mən ölürəm. Bu dünya sağ dünyadır. Zülmət gecənin dərdini səsi ilə çay deyəndə. Necə yatım qoca dünya arada vay deyəndə. Açıl, yumul nəğməmizi günəşlə ay deyəndə. Necə yatım bu səsküydə, səslər haray deyəndə. Necə yatım göz yaşına şeirimi tay deyəndə. Bir dəfəlik yatacağam, Allah lay lay deyəndə. Hara baxır? Nəyə baxır o zirvədən top palıdlar? Bəlkə gözlərində ümid, bəlkə balta qorxusu var. Aşağıda gömgöy aran, hələ yaydan saralmayıb. Qış da hələ uzaqdadır, yollar qardan daralmayıb. Bilmək olmur nə cücərir, sular hardan hara axır. Zəhərlənmiş bu dünyada qarışqalar hardan çıxır. Meşələrin, düzlərin də ömrü günü bəlalıdır. Qış yuxusundan oyanan aylar cüt balalıdır. Unudursan gördüklərin, hayanda hansı eldədir. Görürsən ki top palıd da, göy aran da bir əldədir. Bu şeyh neçə gözdən düşüb.
Kimin, nəyin qəhərindən? Torpaq da göz kimi dolub bəxtinin bu səhərindən. Canıma üşütmə gəldi şehli otlara baxmaqdan. Bildim, alçalmaq deyilmiş söz götürmək hər axmaqdan. Bildim, ölüm laylasıdır həm dost, həm düşmən sözləri. Kaş ki bir an yumulmasın torpağın şehli gözləri. Bəlkə elə o bulud ötən ilki buluddur. Bəlkə bulud dəyişib, sükut həmin sükutdur. Səhərin hayküyündə qara toyuq oxuyur. Quşcuğaz çöldəki tək ürkək, ayıq oxuyur. Bu səs şərdən uzaqdır, xeyirdən xəbəri yox. Günəş sabah doğmasa bu quşun xəbəri yox. Yer üzündə ən qədim bir şeir eşidirəm. Vaqifim, ömür gedir, gün gedir, eşidirəm. Şeir sükut üstündə quş səsi ilə cızılıb, bu dünyanın ən qədim yazısıyla yazılıb. Oxu, qurbanın olum. O xaldan yenə də vur. Valla, elə o bulud ötən ilki buluddur. Salam, sulu qar, salam. Şükür, istidir evim. Nağıldan boylanırlar simur quşumla devim. Xəşil buluyur nənəm, his verir neft lampası. Süfrədə göz oxşuyur dəmir qabda mampası. Anam çağırır məni, ən doğma səsdə adım. İlahi, uşaqlıqdan mən nə üçün yadırğadım? Dayım durub qapıda, dolaşıqdı dediyi. Gözlərində sevinç var, ağzında araq iyi. Sən demə, Almaniya məğlub olubmuş bizə. İndi isə sulu qar yağır yerə, dənizə. Salam, sulu qar, salam. Gözlərim xumarlanır. İçimdə his verərək bir neft lampası yanır. Hardasa bir qapı var, üstündə gümüş açar. Bir də bir quş var, enməz, həmişə göydə uçar. Güllər də yaralanar, daşlar da aralanar. Yağış var, damlaları yerə düşən tək yanar. Buludlar da yarımçıq, göy otlar da yarımçıq. Kişnərtisi boğulmuş göy atlar da yarımçıq. Barsız, sınıq buludlar, rəngi qaçmış dodaqlar. Qapının qabağında çağırılmamış qonaqlar. Sevindirməz heç kəsi gümüş açarın səsi. Ölsə də yerə enməz. Göydədir eviyyəsi. Hara çıxıb gedə biləm bu sürətlə, bu cürətlə. İzin ver yalan danışım, sıxılmamış həqiqətlə. Bütün bu aləm, bu həyat nəyin hesabı, sayıdır. Bəlkə də sonsuz səxavət, bəlkə də yetim payıdır. Yubanır xoş xəbər yenə. Sevinç gəlməyə ərinir. Əyri yol bir yana dursun, düz yol divara dirənir. Göydə süzən qanadlara gözlərim bərəlib baxır. Qağayı səsi ilə çıxıb dənizə dözümüm axır. Bu dünyaya gələn gündən yerə, göyə olmuşam yük. Öz başına ölüb getsəm, vətən canına yüngüllük. Dağlarımız, yaylağımız qalmadı. İnnən belə qışlağadır köçümüz. El-obanın havalanan sazında zil sındı, bəm ayağıdır köçümüz. Aran-aran bu dünyanı dolanıb, yayda toza, qışda qara bulanıb, quru yurtdan olanlara boylanıb, görəcəyik uzağadır köçümüz. İllər susar, eşidilməz holaylar. Günlər qız qarıyar, qalar dul aylar. Dağdan inib düzdə qalar dolaylar. Həm soladır, həm sağadır köçümüz. Bu köç ağladar, üzər ürəkləri. Canavarla öpüşər köpəkləri. Kəsib yeyər damazlıq inəkləri. Sinəmizdəki dağadır köçümüz. El ağladı, ağlar yerim bilmədim. Haray çəkdi, harayına gəlmədim.
Hayif ki baxdım gətirdi, ölmədim. Deyəsən yad bayrağadır köçümüz. Yatmış bildiyim ilan sən demə oyaq imiş. Qəfil ölümlə aram ikicə barmaq imiş. İşığına getdiyim məzarda çıraq imiş. Dünya malından payım bir baş, bir ayaq imiş. Sirrimi açdığım daş sən demə qulaq imiş. Qan içən üçün el qanı dupduru bulaq imiş. Şirin bal sandığım dil sən demə bıçaq imiş. Şair olan yerdə də, göydə də qaçaq imiş. Kəfəni ağ bilirdim. 3 rəngli bayraq imiş. Yurdum da, qürbətim də elə bu torpaq imiş. Sənin yalqızlığın məndə də varmış. Çoxluğun, azlığın məndə də varmış. Yaradıb qurmağın məndə də varmış. Sonra uçurmağın məndə də varmış. İmdad diləməyin, qapı döyməyin, qonşuya gülməyin, dosta söyməyin məndə də varmış. Mənim də qəlbimdə baş-başa verib, göz-gözə dirənib, yaş-yaşa verib. Bu ikili bəla, yanıqlı ağı, azadlıq eşqi ilə qul rahatlığı. Doğrunla yalanın məndə də varmış. Gedənin, qalanın məndə də varmış. İlahi, heyrətə gəldim bu gecə. Oğul da vətənə belə oxşarmış. Beynimdə sərin yer tapa bilmirəm. Bir fikir dincələ bilmir beynimdə. Dolanış bir yana, dövran bir yana. Şairlə insan düz gəlmir beynimdə. Mələk də, şeytan da dartır özünü. Allah qəti demir yenə sözünü. Gələcək günlərin ağlar gözünü bircə ümid əli silmir beynimdə. Ağ gün də sən demə qaraqa baxmış. İnam da, inkar da çürük dayaqmış. Bilmədim kim yatmış, kimlər oyaqmış. Bircə uşaq üzü gülmür beynimdə. Məni mütləq tapacaqlar dalımca mələk salıb. Hər yazımda, hər şeirimdə barmaq izlərim qalıb. Olmayan günahlarımı boynuma alacağam. Yaddaşların məhbəsində əbədi qalacağam. Hələliksə tam sərbəstəm. Sərbəstəm ölənəcən. Bu dünyadakı yerimi o dünya bilənəcən. Sərbəstəmsə demək baxdım yamanca gətiribdi. Allah məni bir ömürlük zaminə götürübdü. Bu dünya görüş yerimizmiş həyat dediyimizlə. Bu dünya Allahla ayrılıq nöqtəsi. İnamın yuxudan əvvəl nağıla çevrilən gecəsiymiş. Ayrılıqdan ayrılacağımız yol ayrıcıymış bu dünya. Bu dünya şeytanların həbsxanası, mələklərin sürgün yeriymiş. Neçə baharla, payızla yox oldu ömrün illəri. İndi məni düşündürür o dünyanın fəsilləri. Cənnətə gəlirmi bahar? Cəhənnəmdə olurmu qış? O dünyada ölüm yoxsa, buradakı ölümə alqış. Payız varsa nazik kəfən saxlamaz yağış yaşını. Onda alıb geyinərəm Əzrailin plaşını. Ağlım bir şey kəsən gündən düşündüm o dünya nədir? Güya illərlə yaşayıb bilmişəm bu dünya nədir? Bacarsaydım dəyişməzdim, inanın, mən ölüm mənə. Bizim doğma cəhənnəmi o dünyanın cənnətinə. Ay işığının sapsarı kəndiri düşüb dəniz sularına. O kəndiri boynuma dolayıb asmaq istəyirəm özümə aydan. Ayağımın altdan kənara atıb yer kürəsini. Nüşabəyə. Nifrətin yatan yerini, qəzəbin batan yerini, duaların göy üzündə Allaha çatan yerini gözlə, bilib gələcəyəm. Çiynindən atma daşımı, dizinə qoyun başımı. Bilsəm ki gözləyənim var, bir daş ilə göz yaşımı gözlə, silib gələcəyəm. Məni hardasa yuxudan, oyadıb şeir oxudan, bir cəlladın gözlərinə baxıb ilk dəfə qorxudan, gözlə,
gülüb gələcəyəm. Gözlə bugün, sabah məni, yolda qoymaz Allah məni. Əcəl ondan tez tərpənsə, yıxsa bir yad günah məni. Gözlə, ölüb gələcəyəm. Ağac yorğun, pişik yorğun, Vaqif yorğun. Ağac yatır, pişik yatır, Vaqif yatır. Oyanırıq, oyanırıq üçümüz də. Ağac yanır, pişik azır, Vaqif isə şeir yazır Nüşabəyə. Oyanma, yuxuda dəniz görərsən. Aləmi kirimiş, səssiz görürsən. Görürsən sahilin qumu sarıdır, yumşaq barmaqların qumu arıdır. Dənizdə bir qayıq, yelkən görürsən, dənizi lap səhər erkən görürsən, görürsən o qayıq yuxuda üzür, başının üstündə qağayı süzür. Bu yuxu sənindir. Burada nə ki var, mamırlı qayalar, xəfif dalğalar, suları qaraldan bulud kölgəsi, sənə laylay deyən Allahın səsi. Oyanma, evimiz soyuqdur yenə, yorğun dəyəcəyəm yenə gözünə. Oyanma, orada dəniz, günəş var, mənə dəyib sınır şirin yuxular. Allah varmı, yoxmu Allah? Nə bugün, nə sabah bu sualın dənizinə girib batan deyiləm. Bir də bunu bilmək üçün göyə dua yerinə kəmənd atan deyiləm. Qar üstü ilə ayı izi aparır haraya bizi. Bu payızı çıxıb sona, gedirik qış yuxusuna. Ayı ilə burun buruna, ayı ilə qarın qarına verib bir qış yuxu görmək, bir qış ayı ömrü sürmək. Şirin olmaz burada yuxu, dərin olmaz burada yuxu. Burada yuxlasaq biraz oyanmağa həvəs olmaz. Ömrün bu nəm, əzəl yolu, yolun üstü xəzəl dolu. Bir də seyrək ay işığı, qəmlə sevinç barışığı. Gecə yarı ömür yarı, gedirəm dağlara sarı. Xəzəl üstə izim qalır, izim üstə dözüm qalır. Burada azsam da nə ayıb, bu yol özü yol tapmayıb. Ürəyim döyünür rahat, yaşa ölüm, yaşa həyat. Qorxağam mən, ağciyərəm. Qorxum pərdə duman çəkib gözümə. Qorxudan mən güc alıram, güc verirəm sözümə. Yoxdur valla, ağıl varsa mərdlik yoxdur dözümdə. Mən də sevinc istəyirəm, sevinməyə güc tapmıram özümdə. Hər gün falıma baxıram. Ya əzələm, ya axıram. Burada yaman darıxıram. Çıxmağa bir səfərim yox. Zərrə-zərrə yığılıram. Tikə-tikə dağılıram. Təngə gəlib boğuluram. Bir qələbəm, zəfərim yox. Bacarsaydım baş əyərdim. Ya da sinəmə döyərdim. Hədər yaşadım deyərdim. Ağlabatan hədərim yox. Bu ya tilsimdir, ya olsun. Allah özü məni vursun. Sevinmək bir yana dursun. Kara yetən kədərim yox. Yusif Səmədoğluna. Üzüm gözüm quma batıb, başım hara düşüb yatıb. Ayaqlarım göylə gedir, izim buludlarda itir. Əllərim at yalı hörür, gözlərim zülmətdə görür. Bu bir şeytan əməlimi? Son mənzilin təməlimi? Qağa, göylərə uçmuşdum. 2 ağ qanad açmışdım. Biri dəydi başdaşına. Düşdüm dolanın başına. Soba qızıb, ey gözlərim. Biraz isinin sizdə. İsinməsəz balıq olub, üzün soyuq dənizdə. Bura evdir, 4 divarlı, adi insan yuvası. Burada gözlər buz bağlasa, donar şükür duası. Ağ gün, qara gün gözləmək, əzəl başdan əbəsdir.
Yetər isinin gözlərim. Qar da deyəsən kəsdi. İncimişdim bu torpaqdan. İndi bağa gedirəm. Bir söyüdlə, 3 vələslə barışmağa gedirəm. Ağac kölgəsində bitsin kədər sevinç davası. Məni baxtla barışdırsın yarpaqların duası. Bu dünya dədəm demişkən gəh boşalar, gəh dolar. Dünyadan küsmək günahdır, hərdən incimək olar. Poemalar. Rayal. Gecədir, gözlərim açılır, yumulur. Gecəm qotur, qaranlığım kələk ötür. Yuxusuzluğun uzun muğamına mığmığa züy tutur. Gecə oxuyuram, ömrümü toxuyuram. Kainat koridorlu, kainat qapılı, kainat pəncərəli, vaxt emalatxanasında. Kainat insanxanasında düşür yerə cında-cında arzularımın bir vaxt möhkəm, yumşaq parçası. Dolanır yer üzünü ürəyimin, düşüncəmin qaraçısı. Günəş dilində, torpaq dilində, yağış ləhcəsində, külək ləhcəsində anlamadığım min səs eşidirəm. Yaşayıram əllərimi səbrimin cibinə soxub əcnəbilərin arasında. Küləkcə, məncə, yağışca lüğətlər olsaydı. Sürünürəm arzu, dilək. Büdrəyirəm Charlie Chaplin'in əsası tək. Qar yağanda qağayların yuxusu düşündürür məni, üşüdür məni. Və bu seyrək, ürkək gecənin qapısında nəhəng sfinks heykəli tək dayanıb Rayal. Qara Rayal, Rayalım, rəngarəng rüyalarım. Otaq soyuq idi, döşəmənin parketi Charleston rəqsinə bənziyirdi. Sabahın xeyir, salam. Dünən niyə gəlmədin? Allaha and olsun, vaxtım olmadı. Sabah gələcəksən? Yox, vaxtım olmayacaq. Bugün mən səni gözləmirdim. Sən həmişə sabah ya dünən lazım olursan. Gün isə həmişə bugün olur. Döşəmənin parketi Charleston rəqsidir. Şəhərə qar yağırdı qərib. Şəhərə qar yağırdı qəlib. Moskva qış idi. Moskva yaş idi. 5 ay palçıq səsi. 5 ay kimsəsizlər kimsəsi. 5 ay kilsə kölgələri palçıq olmuş qar üstündə. Qaynayırdı əqidənin ən yekkə qazanı. Yayılırdı şəhərə yumşaq qar əzanı. Metro qoxusunu unuda bilmirəm. Baca tüstüsünü sevdiyim tək. Buzovna qayalarını sevdiyim qədər sevirdim səni yana. Yanacığaz, palyak qızı. Ağlım olsaydı onda, Allah olsaydı onda, bir dəfə də öpərdim sol əlinin ucundan. Polşada gözəl plakatlar çəkirlər yana. Nə? Nədən danışım indi səninlə? Qara maşında qapqara zəncilər gedirlər Kremlə. Victoria Hasman olmuşdu Hamlet tək başına. Mənə Novruz bayramında anam nə göndərəcək? Tik tak. Dostum şeirlərimi köçürür makinada. Telefon zəngi. Telefon dəstəklərimizin qantil dövrü başlayıb. Az ağla bacım. Yarpaq, budaq, ağac, meşə. Burada qar rəngindədir. Ətrafda kilsə, manastır, məzar, zavod, Rusiya izləri. Meşə qar rəngindədir. Uzaqda əskərlər addımlayır. İnsanlara bənziyirlər uzaqdan. Kimdir orada bağıran? Bayramlı, bayraqlı insan axını. Kimdir orada bağıran? Şair pıçıldayır öz-özünə. Vətəndaşıydım kədər məmləkətinin. Bir sən, bir şəhər, bir qatar var idi. 1000 mən. Vaqonun dar daxmasından başlandı ayrılıq. İndi mühacirəm ayrılıq məmləkətində. Bu şəhər yenə Bakıdır. Göy üzü xoş xatirə tək ilıq,
balıq parlayır şəhər yağışdan sonra. Dəniz yenicə doğmuş ana üzü tək aydın. Müharibə qaçqınları ilə dolmuş gəmi tək aralanır limandan, ayrılır məndən, qara yelkənini qaldırmış rayal. Köçəri quşlar. Yağış, yağış, yubanma qurban olum. Bu payızın qəflət yağışına kimi getməliyik. Bax, o külək bir dəfəlik Zevin küçəsinə dönən kimi göy üzünə yetməliyik. Qorxma, qorxma, qanadlarımız o an qüvvətlə dolacaq. Düşəcək yadımıza canavarların, pələnglərin, durnaların, ata-babalarımızın təcrübəsi. Göy üzündə tutub saxlaya bilməyəcəklər bizi yağış. Yağış, yubanma qurban olum. Qoy Bakıda qalsın bu köynəklər, cib saatı, vətən həsrəti. Gedə bilməyəcək bəlkə könlümə yatacaq. Bir gün adi günlərin adi cəsarəti. Yox, onda sənsiz gedəcəyəm cənuba gedən ulduzlara qoşulub. Yağış, yağış, niyə yubanırsan? Başa düşməni. Nə böhtandan qorxum var, nə ləkələrdən. Bilirsənmi? Orden kimi gəzdirərdim sinəmdə böhtanları, ləkələri, ulduzlarla dolu göy üzünü. Pagon kimi daşıyardım çiynimdə, ancaq bu şəhərdə onun bunun iradəsi ilə basılmamış qapımızın zəngi. Başqa ayaqların sürətindən asılı olmamışkən addımlarımız, göy üzünə çatmalıyıq biz. Yağış, doldurma çantaları. Vaxt az, ömür bəlkə yarı. Kim bilir? Bəlkə tez dönəcəyik qapımızın bağlısına sarı. Yağış, yağış, insan kinindən zəif, insan kinindən ləngdir köçəri quşların qanadları. Tələs, tələs, doldurma çantaları. Qoy Bakıda qalsın bu köynəklər, cib saatı, vətən həsrəti. Tələs, tələs, üfüqdən üfüqə kimi aydın görəcək solu, sağı. Cəmlənəndə dünyanın varı, bir yol üstə bir gün unudulacaq Xəzər, Sovet İttifaqının dəniz suları. Ömrümüzü saxlayacaq bir təhər, bükəcəyik ömrümüzü sağ qalmağın kağızı ilə. Bilirsənmi, unudulacaq evlərimiz, teatr, metro, Moskva, Luvr, filmlərin cənnəti. Amma yadımıza düşəcək hər gecə konservatoriya komendantının kiçik, isti kabineti. Yağış, yağış, yubanma, qurban olum. Bu payızın qəflət yağışına kimi getməliyik. Qoy Bakıda qalsın səmaya yayılan səsimizi boğmayacaq beyaz buludların azadlığı. Yağış, yağış, yubanma, qurban olum. Ömrümüzün qapısına qulaqlar dirənib. Bir gün açılacaq qapı. Onda tez ol, tələs, tez ol. Bilirəm, başa düşürəm 2 gün qaldığın yuva da doğma olur ayrılıq günü talan olsa da. Başa düşürəm səni. Amma yolumuz da asan deyil. Bəlkə 1 ay uçacağıq, bəlkə 1000 il. Bizdən xəbərsiz olacaq başa düşülməmiş Allah. Nə var? Dözməli olacağıq başımıza gələn 1000 oyuna. Bəlkə heç çata da bilməyəcəyik ümidlərin cənubuna. Yağış, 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 yubanma, qurban olum. Bu payızın qəflət yağışına kimi getməliyik. Göyə çatmaq üçün saatlarda 5-10 səbr qalır. Çata bilmərik. Qapıların nifrətlə dolu arxası, pərdələrin arası bizi indi yola salır. Yağış, yağış, birazdan iş günü başlayacaq həyatda. Bir yerdə tər tökəcəklər yer üzünə atlar və insanlar. Biz isə beyaz buludlara gedirik, iş yerindən icazə almamış. Yağış, yağış, bayaq zəngi basıb qəzet gətirdilər. 2-ci dəfə bəxtimiz belə gətirməyəcək. 2-yə bölünəcək indimiz və gələcək. Arada isə əllərimiz ictimai divarlara dəyəcək. Bilirsənmi? Onda ya nahaq uçmadıq, ya da nahaq uçmaq istədik, deyəcəyik biz. Və o gündən Zuğulba təpələrinə çıxanlara bizsiz açılacaq dəniz. Özgə qayaları kəsəcək ayaqlarımızı. Hər otağın öz qanunu, öz məntiqi var. Bu otaqların qanununu mən yox, doğulmağım və sağ qalmağım pozur.
Mən adi qapı sevirəm. Üzümə bağlıdır məntiqlə açılıb örtülən qapılar. Döyə də bilmirəm onları. Yağış, yağış, yubanma qurban olum. Bu payızın qəflət yağışına kimi getməliyik. Bu külək bir dəfəlik Zevin küçəsinə dönən kimi göy üzünə yetməliyik. At o köynəkləri, eşit, ömründə heç olmasa bir dəfə eşit köçəri quşların bizi çağıran səsini. Yadına sal canavarları, pələngləri, durnaları. Unutma ata-babalarımızın təcrübəsini. Yağış, yağış, nə olub axı? Tələs yağış. Axı yağış başa düş. Yox, yağış. Axı yağış. Yağış, niyə? Robin Hood. Vaqolya, dənizsiz ölkə, yuxu görməyən insan kimidir. Anar. Bir kişi də ağıllı demədi ona. Ağlı başında olanda. Bir ağızdan dəli dedilər. Ağlı başından çıxan anda. Dedilər əvvəlcə qorxa-qorxa. Sonra sakit olduğunu görüb, dedilər gülə-gülə. Axırda da elə belə. Dedilər Tiflisə gedəndə şirin Lagitsə suyu içdikləri kimi. Selpoya girmək üçün poçt yolundan keçdikləri kimi. Topala dəli topal dedilər. Kişi dəli olduğu gündən. O gündən dəli qaldı yazığın adı. Bir arvadı, 4 evladı. Arvad doğmadı daha, uşaqlarına dəli balası deyərlər deyə. Tez-tez qaçdı bacısı evinə. Kalxozu, topalı, bir də taleyini söyə-söyə. Uşaqlar da böyüyüb çatdılar bir gün elin dözülməz sözünə. Çatan kimi 3'ü Bakıya qaçdı, biri özünə. O gündən topalın oldu onun bunun həyəti. Başlandı radiosuz, klubsuz, kənddə dəli həyatı. Yer üzündə ən dəhşətli şeydir Azəri kəndində dəli olmaq. Nədən dəli olmuşdu topal? Bilmirdi heç kim. Rayon mərkəzində də Allah bilir demişdi həkim. Günlər keçdi, illər keçdi, Tiflis yolu ilə maşınlar keçdi. Dəyişdi 4 kalxoz sədri. Çindən gətirilmiş feyxu ağacları da əkildi kalxoz bağında. Bar vermədilər ancaq. Yeməli bir klub da tikildi idarənin qabağında. Kənd dəyişdi ev-ev, işıq-işıq, şalvar-şalvar, adam-adam. Bircə nə özü, nə adı dəyişdi dəli topalın. Hər doğulub yaşamağa başlayan təzədən görürdü onu. Odur ki, gəlmədi dəli topal haqqında gedən söhbətlərin sonu. İldə 1-2 uşaq mütləq bilmək istəyəcəkdi topalın kim olduğunu. Nə cavab verəydilər atalar, əmilər, analar uşaqlara. Başına hava gəlib davada. Yıxılıb at belindən. Atası da bu sayaq idi. Gör nə günə qoydu əsilli adamları bu hökumət. Min söz, min cavab, min hekayət. Topalsa dolanırdı kəndin küçələrində. Çayı müftə, çörəyi quru olsa da həmişə. Vaxtında gəlib çıxardı söz tapılmayan yerə, söhbətlərə. Rahatca yaşayacaqdı yer üzündə dəli topal. Bir gün kəndə kino gəlməsəydi. Amma gətirdilər ağ qutuların içində saat yarımlıq rəngli bir əhvalatı. Kinoya getdi müsəlman cəmaatı. Neçə yüz insan bəbəyi gəzirdi ekranda gəzən adamların dalınca. Sıx meşələr, bəzəkli arabalar, yaşmaqsız arvadlar. Ardı arası kəsilmədən söz atırdı kənd cəmaatı ekran cəmaatına. Bircə hörmətlə baxırdılar Robin Hood'un atına. Vaxt keçdi, qurtardı rəngli, xoşbəxt film. Robin Hood qovuşdu axırda sevgilisinə. Gülməli bir mahnı da oxudu Moltanı dilində. Bir aylıq söz-söhbət verildi kəndə. Dağılışdı cəmaat. Amma o gün çıxmadı klubdan dəli topal. Gizləndi stulların arasında. Sonra xeyli yoxladı burunla, əllə ekranın ağını. Bir şey anlamayıb uzandı yerdə. Səhər döyə-döyə çıxardırdı klub müdürü stulların arasından topalı. Köməyinə gələnlər də oldu, qorxmuş müdürün. Çünki dişləyirdi dəli topal qabağına çıxanı.
Xalq tökülməsəydi parçalayardı klubun müdirini. Əllə, ayaqla, bütün əsəbləri ilə tutub buraxmaq istəmirdi yerini. Çıxartdılar 5-10 nəfər klubdan dəli topalı bir təhər. Ancaq yox, bu lap dəli olub, müğayət olun uşaqlardan. Əvvəllər əməlli adam idi. Dəlixanaya apardılar kişini bir aydan sonra. Əvvəlcə yüklədilər gecə gedən qatara. Sonra bağlı, pəncərəsiz bir maşına atdılar. Bakını da görə bilmədi dəli topal, bağlı maşının içindən. Görsəydi, bəlkə yadına düşərdi dəlilikdən əvvəl Bakıya gəlmək arzusuyla yaşadığı. Yadına düşərdi Bakı üçün yığdığı pulların sayı. 7 illiyi qurtardığı haqda aldığı kağızın yeri. Yadına düşərdi toyu. Toy günündə atasının aparılmağı. Saldatlar çıxıb gedəndən sonra anasının ağlamağı. Yadına düşərdi atasının ölüm haqda kəndə gəlmiş, təsdiqsiz, görülməmiş xəbər. Yadına düşərdi baş ağrılarından sonra beynindən çıxmayan səsin züyü. Bu səsi başqalarından hər gün, hər dəqiqə var gücü ilə gizlətməyi. İntiqam alacağı günlə yaşadığı günlər də düşərdi yadına bəlkə. Görsəydi Bakını, dənizi. Ancaq bağlı idi hər tərəfi maşının. Ancaq pəncərəsiz qaranlıqda keçirdi dəli topal bizim güldü çiçəkli prospektlərdən. Amma nə qaranlıqdan, nə pəncərəsizlikdən qorxurdu topal. Bilirdi ki, o bu qaranlıqdan çıxan kimi eşidəcək dostlarının səsini. Nağara kimi səslədəcək yer üzünü, doğma atların nalları. Meşədə bayram olacaq, bolluca ət, tuluq-tuluq şərab, ocaqlar yanacaq. Bilirdi ki, bu qaranlıq dünya boyda olsa da, sadiq dostlar yetirəcəklər özlərini Robin Hood'a. Külək. Gah yerinə keçir, gah dəyir divara. Gah yeri ilə divar arasında qalır, vurnuxur ora-bura. Atılmış evin boz divarında bağlanmamış pəncərə. Ev adamları qatara minən kimi başlandı külək. Unuduldu işlər, yox oldu məsuliyyət. Dayandı yer üzündə tramvaylar. Nə olub, nə xəbər var? Şəhərə külək gəlir. Külək gəlir şəhərə. Dəvələr boylanır səhradan bizə tərəf. Xortumlarını qaldırıb mat-mat dayanır fillər. Bir anda solur Alp dağlarındakı qırmızı, yox, qıpqırmızı güllər. Otaqlara telefon, telefonlara insan səsləri dolur. Var sürəti ilə gedir tənha maşın. Meydanlardan soxulur dar küçələrə. Şəhərə külək gəlir şəhərə. Bax, indi alın-alına dayanıb insanlar. Deyiləsi, eşidiləsi min söz var. Doğulan gündən dolub sinəmiz. İndi üz-üzə dayanmışıq biz. Nəfəsimizi eşidirik, səsimizi də eşitməli olacağıq. Çıxır dözümün yolundan kin, həsrət, acıq. Küçələr, evlər, bütün dünya boyanır indi əsəblərin, hisslərin rənginə. İndi dünya səhnə yox, səhnə arxasıdır. Adla tanıyırıq hamını. Bilirik divlərin və Məlik Məmmədin kim olduğunu. Bilirik qrimsiz simur quşunun neçə div balasını ac qoyduğunu. Vaxtdır. Birazdan ulduzlar yığılacaq səsimizə. Əllərimiz, qanadlarımız, güvəndiyimiz dekorlar töküləcək dənizə. Oxunmuş qəzet parçaları tək səpələnəcək küçələrə. Şəhərə külək gəlir. Külək gəlir şəhərə. Bəlkə bu külək sovurub yer üzündən yerin bir küncünə atacaq bizi. Bəlkə bir məftilə iləşəcəyik ikimiz. Siz və mən. Onda necə baxacaqsınız gözlərimə? Yadınıza düşəcəkmi sükut? Musiqiyə qaçmaq olmayacaq. Nəhayət inanın mənə, söhbət nə ağıldan gedir, nə işgüzarlıqdan. Nə gedirsə ömürdən gedir. Yalan demək olar sevinmək üçün. Yalan demək olar sevinmək üçün. Ancaq gün gəlir, yaddan çıxır mühitin, ən gözəl, ən ağıllı tələbləri. Bilirsinizmi, necə çətindir, necə vətəndə vətən həsrəti ilə yaşamaq. Quşlar çırpınır bağlı pəncərələrə. Şəhərə külək gəlir şəhərə. Rekviyem. Bir tikə yer tapılmadı o gün vaxtın, məsafənin, məkanın.
zaman və baxtın içində ki, çağırıb səni ora açıq-açığına soruşsunlar. Dünyaya gəlmək istəyirsənmi? Soruşan olmadı kim, nə vaxt, harda, hansı dənizin sahilində olmaq istəyirsən? Kişi, qadın, qaranquş, pələng, qartal, üzüm, xurma, alma ya portağal, daş, ağac, kol, türbə, küçə, araba təkəri, qaya ətrafında dolanan kölgə, ya açıq may səhəri, qoxu, dad, ya səs, qaranlıq ya işıq, yerinə yetirildi qiyabi hökmün anlamadığın dildə yazılmış sətirləri, gözlərin açıldı ananın yumşaq və ağ döşlərinə. Xoşuna gəlmədi atanın bığlarından və pencəyindən gələn tütün qoxusunun acısı. Sonra dəniz, ləpələri dünyada hər şeydən qorxulu və əziz. Səsi həmişə öz səsi, rəngi gah yaşıl, gah mavi, bəzən açıq sarı, bəzən bütün rəngləri birdən. Dənizin üstündə göy üzü, buludlar, buludları qara, ağ, boz, bomboz, rəngi göy üzü rəngi. Göy üzündən sonra Bakı Kislovodsk qatarının küləkli tamburunda açılmayan qapı. İlk dəfə ölüm qorxusu. Sonra tut ağacının cadügər qarı əlinə bənzəyən budağına dolaşmış ilan. Gümüşü parıltısı misri qılınc. Görümü təptəzə. İkinci dəfə ölüm qorxusu. Sonra hər astanada, otaqda, küçədə, tamburda, hər dəfə reyslərin paralelindən keçəndə, meşədə, orada, burada, hər təzə insanla görüşəndə ölüm qorxusu. Qorxu ilə ümidin müttəfiqliyi, qorxu ilə ümidin mühasirəsinə düşmüş ömür və bütün bunların üstündə Allah. İndi hansı ayda dirilmək istəyərdin? Diriləndə nə, kim, kiminlə, hansı dənizin sahilində olmaq istəyərdin? Diriləndə Dilican dağlarının dolama yolları olmaq pis olmazdı. 43-cü ildə bir-birinin dalıca sürünən təptəzə, ağır hərb maşınları dağa gedən köçü basmasaydı. Cəngəlliyin doğma, azacıq acı qoxusunda tanış ağacların, səslərin, ləpir izlərinin, sümüklərin yanından keçib axşamüstü çaya yaxınlaşan pələng olmaq pis olmazdı. Gecə kirli yük gəmisinin boş göyərtəsi, sonra yük vaqonu, köhnə at əti, Tokyoda əbədi heyvanxana olmasaydı. Avqust ayının ortalarında, Şüvəlanda, hasardan 1-2 metr aralı, yarpaqları 3 yoğun barmaq, kölgəsi həmişə isti, meyvələri sarı və dadlı əncir ağacı olmaq pis olmazdı. 1949-da səhər erkən sınmayacağını bilə-bilə yanına gəlməsəydi Heydər əmi. Səhərin təmiz havasına, dünyada ən dadlı dodaqların gülüşünə, dənizin acığına getmək üçün pilləkən olmaq pis olmazdı. Səhərin təmiz havasında qəfil xəbər, dünyanın ən dadlı dodaqlarında istehza, dənizin açığında yad kreyserlər olmasaydı. İşıqları yanan kimi sönən xırda stansiyaların, yayda yaşılın, qışda ağın, Serpuxovada dayanmayıb Moskvaya çatan qatarın səsi olmaq pis olmazdı. Damında payız yağışı axan yük vaqonlarında qatillərlə, canilərlə bir yerə atılmış şairlər olmasaydı. Yuxaya bükülmüş pendirlə göy soğanın, bir də ağ, təmiz bir stəkan şərabın dadı olmaq pis olmazdı. Ya da düşməsəydi özgə çöllərinin, şəhərlərinin, kafelərinin həsrətxanasında. Azadlıq olmaq pis olmazdı. Sonradan azadlığı boğmaq gərək olmasaydı. Pis olmazdı olmasaydı. Yerinə yetirildi hökm. Gəldin. Düşdün ümidlə qorxunun mühasirəsinə. Çıxdın. Allah rəhmət eləsin sənə. Kitabın sonu. Kitab Gözüm Ol Mənim Kitab Klubunun səs yazma studiyasında dekabr ayında Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin maliyyə dəstəyi ilə qayğıya ehtiyacı olan şəxslərə Sosial Dəstək İctimai Birliyinin
görmə imkanları məhdud şəxslər və ya uşaqlar üçün müəssər formatlı nəşrlərin hazırlanması adlı layihəsi çərçivəsində səsləndirilmişdir. Oxudu Nailə Ağca. Montaj Zəkəriyyə Qurbanov. Foto və video montaj Nicat Qurbanov.